Ermənistanın baş naziri vəzifəsini icra edən Nikol Paşinyan Ermənistan-Azərbaycan sərhədində kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının müşahidəçilərinin yerləşdirilməsini təklif edib. Paşinyan hökumətin iclasında sərhəddə vəziyyətin sabitləşmədiyini deyərək bu addımı atmanın zəruri olduğunu bildirib. O eyni zamanda Azərbaycan-Ermənistan sərhədində Rusiya sərhəd məntəqələrinin də yaradılmasını təklif edib. Ermənistan iki hədəfə yönəlik addım atmaq istəyir. Birincisi, təxribatlar törədərək Azərbaycanın cavab reaksiyasına nail olur. Bundan sonra isə kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının proseslərə cəlb olunması üçün əsasın yarandığını iddia edir. Təbii ki, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı, ayrıca olaraq Rusiya dəfələrlə bəyan ediblər ki, təşkilat heç bir halda proseslərə qoşulmayacaq. Ermənistanın bu zaman başqa bir niyyəti artıq özünü göstərmiş olacaq. Kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı prosesə qoşulmayacaqsa, o zaman Paşinyan və onun komandası Ermənistanda anti-Rusiya meyillərini gücləndirmək üçün əlavə bir alətə sahib olacaqlar. Yəni biz Rusiyaya kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına müraciət edirik, lakin onlardan hər hansı bir reaksiyanı görmürük. Paşinyanın qərb tərəfindən qarşısında qoyulmuş əsas təlimatlardan biri də ondan ibarətdir ki, Ermənistan Rusiyanın təsir orbitindən uzaqlaşdırılsın.